Türkiyəli aktrisa Nəbahat Səhrə Qorunduq Vəqfinin təşkil etdiyi tədbirinə qatılıb. Halit Egenc, Zemra Ergenc, Perin Karahan kimi məşhurların qatıldığı gecədə bir-birindən rəngli görüntülər yer alıb. Tədbirdə ən çox diqqət çəkən isə aktrisa Nəbahat Səhrə olub. Uzun dərin sinə dekolteli libası ilə hər kəsin rəğbətini qazanan 75 yaşlı sənətçi ayaqüstü suallara da cavablandırıb. O, 26 ildir heç kimlə sevgili olmamasının səbəbini açıqlayıb. Seçici insanam, mənim yalnızlığımı bitirə biləcək birinə rast gəlməmişəm. Ona görə də həyatımda heç kim yoxdur, deyə o bildirib.